Hele kadim dövrlerden insanlar suya, suyun müqəddəsliyinə inanıblar. Bəzi türk dilli xalqlarda su müqəddəs sayılıb və ayrıca tanrısı olub. Dədə Qorqud kitabında Qazan xan suya xitabən deyir: "Su haqq didarın görmüşdür. Mən bu suyla xəbərləşəyim." Bütün səmavi kitablarda su haqqda çox danışılır. Tövratda yazıldığına görə Tanrı su damcılarını yığır, onlar çoxalıb yağış kimi səpilirlər. Buludlardan damır və insanların üstünə bol-bol səpilir. Yaxud Quranda deyilir ki, göydən lazım olduğu qədər su endirildi. Biz onunla ölü bir diyarı diriltdik. Dünyada həyatın yaranması su ilə başlayır. İlk həyat, ilk canlı hüceyrə suda yaranır. Sonra zaman keçdikcə quruya çıxıb və ondan da indi bizim gördüyümüz bütün canlılar və cansızlar, yəni bitki aləmi, təbiət, yaşıllıq, bütün bunlar hamısı özünün yaranmasına görə göydə ulu tanrı, yerdə suya borcudur. Yer kürəsində suyun ümumi miqdarı o birinci dəfə yaranandan indiyə qədər dəyişmədən qalır. Amma su deyir, öz yerini dəyişir. Yer kürəsində 1500 milyon kub kilometrə qədər su ehtiyatı var. Su həyatın mənbəyidir. Axı biz ana bətnində 9 ay suyun əhatəsində oluruq. Körpənin bədəninin 80%-i, 7 aylıq nütfənin 85%-i, 4 aylıq dölün isə 93%-i sudan ibarətdir. Müasir elmin qənaətinə görə hər insanın orqanizminin su strukturu həmin insanın doğulduğu yerin suyunun strukturu ilə identikdir. Ona görə də bizim üçün müqəddəs, poetik səslənən vətən, doğma yurd anlayışı həm də bioloji, fiziyoloji mahiyyət kəsb edir. Belə deyimləri tez-tez eşidirik. Suyu şirin adamdır, canı suludur və s. Yaxud bir yerdən başqa yerə gedərkən bir neçə gün əhval dəyişkənliyini suyunu dəyişmisən kimi izah edirlər. Azərbaycanın müxtəlif bölgələri var. Hər bölgədə yaşayan əhalinin, digər bölgədə yaşayan əhalinin xarakterindən xarakteri fərqlənir. Bir rayonda müxtəlif kəndlər var. Əgər onlar müxtəlif mənbələrdən su içirlərsə, mütləq xarakterlərində fərq olmalıdır. Fikir verirsinizmi? Yəni, su yaradır bunu insanda. Su yaradır. Dünyada suların hamısı bir-birindən fərqlidir. Su keçdiyi yerlərin, axdığı ərazilərin energetik və bioloji xüsusiyyətlərini özü ilə daşıyır. Suyun əvvəlki tarixi onun fiziki-kimyəvi xüsusiyyətinə təsir göstərir ya yox və onun xüsusiyyətlərini tədqiq edərək onunla əvvəllər nə baş verdiyini öyrənmək olarmı? Yəni, suyu öz keçmişini yada salmağa məcbur etmək olarmı? Nə qədər təcrübəli olsa da bu mümkündür. 2005-ci ildə Yapon Yamamoto kəşf elədi ki, suyun yaddaşı var. Elədi mi? Bunu sadəcə o gördü. Amma biz onun haqqında düşünmürdük axı. İnsan beyni nə qədər məlumatı saxlayır? Telefon nömrəsi, maşın nömrəsi, ünvanlar, adam adı, soyadı, atasının adı, qohum əqrəbası, qohum qonşusu, milyardlarla informasiya beynin də çəkisini 75%, 80%, bunu içinə saxlayır, su saxlayır. Görürsünüzmü, pis yuxu görəndə deyirlər ki, gedin axar suya danışın, qoy götürüb aparsın. O pis informasiyanı qəbul edir və özü ilə aparır. Fikir verirsiniz? Ona görə də su ilə ehtiyatla davranmaq, suya hörmət eləmək, suyu sevmək, özümüzə hörmət eləmək, özümüzü sevmək deməkdir. Çünki biz özümüz sudan ibarətik. Yüzilliklər boyu insanlar suyun tərkibindən və onun necə meydana gəlməsindən xəbərsiz idilər. 19-cu əsrdəki insanlar suyun kimyəvi birləşmə olduğunu bilmirdilər. Onu adi kimyəvi element hesab edirdilər.
Bundan sonra 100 ildən çox bir dövr ərzində hamı hesab edirdi ki, su yeganə mümkün H2O düsturu ilə ifadə oluna bilən birləşmədir. Birinci dəfə Maker familiyalı bir tədqiqatçı 1783-cü ildə laboratoriyasında hidrogeni yandırırdı. Tamam başqa bir təcrübə aparırdı və hidrogeni yandıranda gördü ki, su damlası əmələ gəldi. Fikirləşdi ki, deməli, su hidrogendən və oksigendən ibarətdir. Ondan bir neçə il sonra Humboldt və Gay-Lussac elektrik qığılcımının kömək ilə suyu parçaladılar və təzədən sintez etdilər. Və aşkar elədilər ki, su iki hissə hidrogendən və bir hissə oksigendən ibarətdir. Və 1805-ci ildən indiyə qədər su üçün H2O formulası meydana gəldi. Və dünyada elə bir maddə, elə bir cisim siz tapa bilməzsiniz ki, onun quruluş tərkibində su olmasın. 20-ci əsrin 30-cu illərində kimyaçılar əmin edilər ki, suyun tərkibi onlara yaxşı məlumdur. Lakin bir dəfə onlardan biri elektrolizdən sonra qalıq suyun sıxlığını ölçməli oldu və təəccübləndi. Sıxlıq normaldakından yüksək idi. Bu cüzi fərqi izah etmək lazım idi. Nəticədə alimlər təbiətin çoxlu yeni böyük sirlərini açdılar. Suyun yeni izotoplu formaları tapıldı. Onlar suyun çox mürəkkəb olduğunu öyrəndilər. Alimlərin müəmmalı maddə, tanış və sirli adlandırdıqları su, yer üzündə üç əsas halda, maye, qaz və bərk halında müxtəlif formalar alıb eyni zamanda yanaşı mövcud ola bilər. Su buxarı və buludlar səmada, dəniz suyu və aysberqlər, dağ buzlaqları və dağ çayları, torpaqda su daşıyıcı qatlar. Suyu müxtəlif prinsiplər üzrə, o cümlədən tətbiqinə, tərkibinə və özəl xüsusiyyətlərinə görə tiplərə ayrılırlar. Yumşaq və cod su, yüngül su, ağır su, çox ağır su, ərmiş qar suyu, içməli yaxud şirin su, yağış və dəniz suyu, yeraltı sular, mineral sular, duzlu, ölü və canlı su, müqəddəs su. Suyun sadalanan növlərinin hər biri haqda ayrıca kitablar yazıla, filmlər çəkilə bilər. Bugün biz hər gün təmasda olduğumuz içməli su haqqında danışmaq istəyirik. Odlar torpağı Azərbaycanın suyu haqqında. Azərbaycan ərazisində içməyə yararlı sular məhdud ehtiyatlara malik olmaqla qeyri-bərabər paylanıb. Hazırda ölkənin yerüstü su ehtiyatları 30-31 kub kilometr təşkil edir. Quraq illərdə isə bu ehtiyat 20,3 kub kilometrə qədər azalır. Yerüstü su ehtiyatlarının mənbələrini çaylar, göllər, su anbarları və buzlaqlar təşkil edir. Ölkəmizin şirin su ehtiyatlarının 72% ölkə hüdudlarından kənarda formalaşır. Azərbaycan ümumiyyətlə əgər dünyada, dünya ölkələrinin su ilə təminatlıq dərəcəsinə baxsaq, ümumiyyətlə o qədər də sudan sıxıntı çəkən ölkələr cərgəsində deyil, sırasında deyil. Lakin əsas burada başlıca problem ondan ibarətdir ki, bu ehtiyatlarımız, su ehtiyatlarımız, həm yerüstü, həm yeraltı su ehtiyatlarımız ölkə ərazisində qeyri-bərabər paylanmışdır. Respublika paytaxtının yerləşdiyi Abşeron yarımadasında əhalinin, sənayenin mərkəzləşdiyi bir bölgədə İçməyə yararlı nə yeraltı su ehtiyatlarımız yoxdur, nə yerüstü su ehtiyatlarımız yoxdur və ona görə də məcburuq ki, indi bəlli olduğu kimi digər mənbələrdən, həm ölkənin şimalından, həm şimal-qərbdən, həm canıbdan, Kürt çayından Bakı şəhərinə və Abşeron yarımadasına su nəql edilsin. Azərbaycanın yerüstü su ehtiyatlarının 19-20,6 kub kilometri transsərhəd çayların, 9,5-10 kub kilometri isə yerli çay axımı hesabına formalaşır. Samur çayı istisna olmaqla birbaşa Xəzər dənizinə tökülən çayların illik su ehtiyatı 2,2-2,5 kub kilometr təşkil edir ki, bunun da 1-1,1 kub kilometri Böyük Qafqazın şimal-şərq yamacından 1,2-1,4 kub kilometri Lənkəran təbii vilayətindən axan çayların payına düşür.
Kür çayının hövzəsinə daxil olan sağ və sol qolların ümumi su ehtiyatı isə 7,5-7,8 kub kilometr təşkil edir. Respublika ərazisindəki irili xırdalı 8359 çaydan yalnız 171-nin uzunluğu 25 kilometrdən artıqdır. 327 çayın uzunluğu 25 kilometrdən, 7861 çayın uzunluğu isə 10 kilometrdən azdır. Respublikanın istifadəyə yararlı yeraltı sularının illik istismar ehtiyatları 9 milyard kubmetre yaxındır. Ölkənin suya olan tələbatının təmin edilməsi baxımından bizim daxili hövzələrimizdə toplaşan, formalaşan yerüstü və yeraltı su ehtiyatlarımız ölkə əhalisinin müxtəlif məqsədlərlə istifadəsi üçün əslində yetərlidir. Və 9 milyard yeraltı su ehtiyatları da qeyri-bərabər paylanmışdır. Əsasən bu ehtiyatlar dağətəyi bölgələrdə, Alazan Əlişaydi, Gəncə Qazağı, Samur Qusarçay, Qarabağ, Mil, Lənkəran, Naxçıvan, Cəbrayıl düzənlikləri ərazisində formalaşır və bu bölgələrində içərisində xüsusilə Alazan Əlişay, Gəncə Qazağı və Samur Qusarçay bölgələri fərqlənir ki, yeraltı sularında ehtiyatlarının 60%-dən yuxarısı bu bölgələrin, bu hövzələrin ərazisində yerləşmişdir. Azərbaycanda çayların yerüstü axını hidroloji ildən və mövsümlərdən asılı olaraq kəskin dəyişir. Bu dəyişkənlikdən asıllığı azaltmaq və il ərzində istifadə oluna biləcək etibarlı su mənbələrinə malik olmaq məqsədi ilə bir sıra çayların üzərində su anbarları yaradılıb. Respublikamızda 140-a qədər su anbarı var. Bunların ən böyükləri Kür çayı üzərindəki Mingəçevir, Şəmkir, Araz çayı üzərindəki Araz, Tərtər çayı üzərindəki Sərsəng su anbarlarıdır. Su anbarlarının ümumi sahəsi 87 min hektar, suyunun həcmi isə 22 kub kilometrə yaxındır. Azərbaycan ərazisində ümumi sahəsi 394 kvadrat kilometr olan 450-yə yaxın göl mövcuddur ki, bunlardan da 200-ə yaxını yay aylarında quruyur. Göllərin ümumi su ehtiyatı 0,9 kub kilometrə, şirin sulu göllərin ehtiyatı isə 0,3-0,5 kub kilometrə yaxındır. Qarabağ bölgəsi ümumiyyətlə həm dağlıq hissəsi olsun və ya dağətəyi hissəli olsun bizimlə su ilə zəngin olan bölgələrimizdən biridir. Burada həm yerüstü suların, həm yeraltı suların böyük ehtiyatları var. Burada çox yüksək keyfiyyətə malik bulaqlarımız var. Yalnız elə bulaqlardan birincisi Laçın rayonunun ərazisində olan Minkən bulaqlarını qeyd etməyi mən istəyirəm ki, hətta bir dövrlər rəhmətlik akademik Şüxəli Bəyli o Minkən bulaqlarının Bakının su təchizatına cəlb olunması məsələsini qaldırmışdı. Yəni həm sərfinə görə, debitinə görə, həm də keyfiyyətinə görə unikal bir bulaqlardır Minkənd bulaqları ki, bizim elə bulaqlarımız qalıb orada. Yəni, belə bizim onlarla, yüzlərlə bulaqlarımız qalıb, təbii su çıxışlarımız qalıb. Eləcə də bizim yeraltı su yatağı kimi böyük orada ehtiyatlarımız qalıb, dağlıq hissələrdə, dağətəyi hissələrdə. Sərsəng su anbarımız orada qalıb. Çox məhsuldar, böyük debitə malik, təmiz suya malik çaylarımız qalıb. Böyük miqdarda quyularımız da vardı, monitoring şəbəkələrimiz də vardı. Sadəcə olaraq biz indi bilmirik ki, elə kəhrizlərimizin, quyularımızın, bulaqlarımızın başına çıxalçılar tərəfindən nə müdaxilələr olunur. Orada ən müxtəlif vasitələrlə çirklənmə ehtimalları böyükdür. Biz onlardan çox narahatıq və monitoring şəbəkələrimiz sıradan çıxıb. Orada bir neçə çaylar var ki, Oxçu çay bilirsiniz ki, Qafan mis mədənləri tərəfindən orada küllü miqdarda çirkləndirici maddələr tullanılır bu çay. O çayın suyu hələ Sovet vaxtlarından boz, qonur, qırmızı rəngli bir məhlul axırdı o çay ilə. Eləcə də bütün Xangəndinin çirkab suları qarqar çaya axıdılır və o da aşağıda gəlib bizim həm yerüstü sularımızın, həm də yeraltı sularımızın çirklənməsinə səbəb olur. Və bütün bunlar böyük ciddi problemlərdir Azərbaycanın su sektoru üçün, su ehtiyatları üçün. İnşallah ki, torpaqlarımız işğaldan azad olandan sonra bizim orada elə su ilə əlaqədar çox böyük işlərimiz də var. Suların vəziyyətini tədqiq etməliyik, onların tərkibində hansı çirklənmə prosesləri getdiyini, hansı problemlərin, ehtiyatları ilə əlaqədar nələr olduğunu dərindən tədqiq etməliyik və həm ehtiyatları yenidən qiymətləndirilməliyik və suların keyfiyyətini də yenidən qiymətləndirilməliyik.
Hələ ibtidai icma dövründən insanlar yaşayış məskəni üçün yer seçərkən, ərazinin strateji mövqeyini, təbii ehtiyatlarını, əsasən su mənbələrini və digər üstünlükləri nəzərə alırdılar. Araşdırmalar sübut edir ki, Azərbaycan ərazisi coğrafi mövqeyinə, təbii sərvətlərinə, ibtidai insanların yaşaması üçün müvafiq iqlim şəraitinə malik olduğuna görə, burada həyat qədim daş dövründən fasiləsiz olaraq davam edib. Şəhərlərin mühim atributlarından biri əhalinin su təchizatı və şəhər sanitariyasının lazımı səviyyədə qorunub saxlanılması idi. Ən erkən şərq şəhərlərində biz bu məsələnin həllinin şahidi oluruq. Erkən sivilizasiyalarda, artıq Şummer şəhərləri, eləcə də Azərbaycanın Tunç dövründə şəhər həyatının olması bizə əsas verir ki, məhz su təchizatı problemini, kanalizasiya məsələlərinin həllinin Azərbaycanda Tunç dövründən, artıq orta Tunç dövründən mövcudluğunu söyləyir. Erkən orta əsrlərdən kəhriz sistemi Azərbaycanda tətbiq olunub. Çünki bəzi abidələrdə kəhrizlərin olması haqqında arxeoloji faktlar var. Şəhərin su təchizatını təmin etmək üçün, saz vəziyyətdə saxlamaq üçün tünglərdən quraşdırılmış kəmərlərdən istifadə olunub. Digər tərəfdən yazılı qaynaqları, eləcə də arxeoloji qazıntılara əsaslanacaq orta əsrlərdə istər Təbriz şəhəri olsun, istər Bakı olsun, istər Gəncə, istərsə də Şəmkir. Bu şəhərlərin hər birində o dövr üçün mükəmməl su təchizatı sistemi olan kəhrizlər tətbiq olunub. Azərbaycanda hələ qədimlərdən kəhrizlər çox geniş yayılmışdır. Bilirsiniz, kəhrizlər unikal su təchizatı qurğusudur. Siz fikir verin ki, bizim əcdadlarımız nə qədər bu suyun dinamikasını, indi biz dinamika deyirik də, şübhəsiz ki, o dövrdə onlar onu başqa adlandırardılar. Necə gözəl biliblər ki, uzaq məsafələrdən, bir neçə kilometrlərdən, 30-40-50 metr dərinliklərdən o suyun yaranmasını, qidalanmasını düzgün anlayaraq, düzgün dərk edərək, düzgün qiymətləndirilərək bu unikal kəhriz sistemlərini çəkiblər. Və hələ neçə yüzillər ömrü olan bizdə Azərbaycanda kəhrizlər var. Kəhrizlərin çox geniş yayıldığı bölgələr Naxçıvan Muxtar Respublikasının demək olar ki, əksər rayonlarının ərazisində geniş yayılıb. Bizdə Gəncə Qazax bölgəsində, Qarabağ bölgəsində geniş yayılıb. Və xüsusi olaraq mən qeyd eləmək istəyirəm ki, Cəbrayıl rayonunun ərazisində hal-hazırda baxmayaraq ki, işğal zonasındadır. Bizim çox unikal, çox böyük su sərfinə malik kəhrizlərimiz var. Dördüncü sonlarında Bakının su ilə təchiz edən ilk şah su kəməri bilavasitə keçmiş Buynaq küçəsi, yəni Şeyx Şamil küçəsi ilə hərəkət edib və buradan yerin altı ilə, torpağın altı ilə Şah Ovdanına girirmiş. İçəri şəhərin şimalında Bakı yaylasındakı hal-hazırda Çəmbərəkənd adlandırdığımız təpədən 14-cü əsrin ikinci yarısında ilk su kəməri 3 bulaqdan mənbəyini götürür və İçəri şəhər metrosunun arxasında olan qapıdan içəri girir. Şah su kəməri Şirvanşahlar sarayının hamamının aşağı hissəsində yerləşən ovdana tökülür. Şah ovdanı İçəri şəhərdə, yəni qədim Bakıda
qurulmuş, tikilmiş ilk ovdandır. Niyə görə Şah ovdan adlanır? Ona görə ki, bilavasitə Şah sarayının, yəni Şirvanşahlar sarayının düz aşağı hissəsində yerləşir. Əslində Şah su kəməri həm Şirvanşahlar sarayı kompleksini, həm də Şirvanşahlar sarayının aşağı hissəsində olan cənubi, qərb hissədə bütün bu ərazini su ilə təchiz edirmiş. Hal-hazırda bizim durduğumuz bu ərazi isə Şah hamamıdır. ...60-cı illərdə bu ərazidə aparılan rekonstruksiya torpaq işləri zamanı təsadüfən tapılmışdır və ərazidə arxeoloji qazıntılar aparılıb. Gördüyünüz hamam kompleksi təmizlənmiş, konservasiya edilmiş haldadır. Orta əsr hamamları kimi, şərq hamamları kimi Şah hamamı da çox mükəmməl istilik sistemi və rütubətin saxlanılması üçün yarı yer altında tikilmişdir. Burada çoxlu otaqlar görürsünüz. Kompleksin sağ tərəfində küncdə yerləşən iki günbəzdən ibarət bu yer isə Şahın özü üçün nəzərdə tutulmuş otaqlardır. Hamama su Şah ovdanından gəlirmiş. Birləşmiş qablar qanununa görə su əlbəttə yuxarı qalxır və divarda künc boruların vasitəsilə hamamın otaqlarına paylanırmış. Künc qırığıdır, görürsünüz. Burada iki künc bir-birinin üzərindədir. Biri isti, o birisi soyuq su üçündür. Yəni isti və soyuq su bir yerdə keçir və bütün hamam boyu otaqlara paylaşır. Bəzi tədqiqatçılar bu keramik borulara künc, bəziləri tünq deyirlər. Orta əsrlərdə su təchizat sistemində demək olar ki, əsas vasitə künc olub. İçəri şəhər ərazisinə, yəni qədim Bakıya çəkilmiş ikinci su kəməri məhz bizim bax bu durduğumuz yerdə 14-cü əsrin ikinci yarısında çəkilmişdi. Amma uzun müddət xaraba qalan bu su kəməri 1791-92-ci illərdə qısa da olsa hakimiyyətdə olan Məhəmməd Qulu xan dövründə Məhəmməd Qulu xan tərəfindən təmir olduğu üçün xalq etimologiyası dilində bu kəmərə Məhəmməd Qulu xan su kəməri deyilirdi. Bax, durduğum yerdə və göstərdiyim ərazidən, yəni bu hissədən gəlib qala divarlarının dibi ilə bilavasitə aşağıda yerləşən ovdana tökülürdü. İkinci su kəməri öz mənbəyini yenə Çəmbərəkənddən götürür, iki bulaqdan götürür və su kəməri İçəri şəhər metrosunun aşağı hissəsində filarmoniyanın yaxınlığında yerləşən qala bürclərinin aşağı tərəfindən süzülərək ovdana tökülür. Bu ovdan Salyan darvazalarının yaxınlığında yerləşir. Burada yaxınlıqda məhz 14-cü əsrin sonlarında Bakı şəhərinin cənub hissəsini su ilə təchiz etmək üçün maraqlı bir ovdan tikilib. Biz rekonstruksiya zamanı anbarın üst hissəsini kəşf etdikdə çox sevindik. Ovdanda biz tədqiqat işləri apardıq və aşkar olundu ki, ovdanın dərinliyi təqribən 12 metrdir, uzunluğu 7 metr və eni 5 metrdir. Həmin ovdandan da su içəri şəhərə daxil olur və içəri şəhərin bütün cənub hissəsini su ilə təchiz edirmiş. 14-cü əsrin sonlarında qurulmuş bu ovdan öz əhəmiyyətini bu günə qədər saxlayır. Çünki bu gündə elə bu Filarmoniya Parkının suvarılması üçün, yaşıllığın saxlanılması, qorulması üçün bu ovdandan istifadə olunur. Bakı şəhərini su ilə təchiz edən üçüncü su kəməri məhz öz mənbəyini Füzuli meydanında yerləşən iki bulaqdan alırdı. Keçmiş Hüsü Hacıyev və yaxud indiki Azərbaycan prospekti boyu üçüncü bulaq həmin su kəmərinə qoşulurdu və irəliləyərək Qoşa Qala qapılarının yaxınlığından içəri şəhərə daxil olur. Burada olan hal-hazırki Şah Palas Otelinin altında yerləşən ovdana tökülür. Bu ovdan içəri şəhər ərazisində olan
ovdanların ən böyüğüdür. Bu ovdana biz Böyük Su Təchizatı Qurğusu adını da vermişik. 2009-cu ildə bu ərazidə Şah Palas Otelinin aşağı hissəsində aşkar olunmuş bu ovdan və 20 ədəd quyu bizə sübut edir ki, bu ərazidə 14-cü əsrin sonlarında Bakı şəhərini su ilə təchiz edən unikal, çox gözəl bir ovdan varmış. Və bu indi hal-hazırda endiyim quyulardan biri idi. Arxeologlar bu yeri çoxdan axtarırdılar. 62-ci ildən etibarən 32 qazıntı sahəsi qoyulub içəri şəhərdə. Yəni biz bilirdik ki, belə bir ovdan var, amma harada yerləşir bilmirdik. 2009-cu ildə bu ovdanın üstündə yerləşən elə əvvəlcədən də 1889-cu ildə əsası qoyulan qonaq evinin, otelin əsaslı rekonstruksiyası ilə əlaqədar ərazidə torpaq işləri və arxeoloji keşfiyyat və qazıntı işləri aparıldı. Təqribən 20-yə yaxın quyu aşkar olundu. Və bu quyuların bu ərazidə bu qədər çox aşkar olunması əlbəttə ki, arxeoloqların və tarixçilərin diqqətini cəlb elədi. Məsələ buradadır ki, quyuları araşdırandan sonra diqqət yetirildi ki, quyuların heç birində su yoxdur. Əslində su var, amma çox dərindədir. Quyunun içinə inərkən biz gördük ki, burada böyük bir məkan var. Doğrudur, çox az bir su var. Drenaj etdikdən sonra, suyu buradan çəkdikdən sonra motor vasitəsilə əraziyə endik və iki otaqdan ibarət təqribən 200 kvadrat metrə yaxın bir ərazini kəşf etdik. Məlum oldu ki, Bakını su ilə təchiz edən üçüncü kəmər su təchizat sistemi bilavasitə Hüseynqulu xan su kəmərinin töküldüyü ovdan məhz elə buraymış. Bu ovdan vasitəsilə içəri şəhərin şimal-qərb hissəsi böyük bir hissə su ilə təchiz olunurmuş. Biz hal-hazırda donjon və yaxud xalq dilində cəbəxana deyilən bir qalanın yanında durmuşuq. Bu ərazidə 2013-2014-cü illərdə aparılmış rekonstruktiv işlər, yəni parkın yenidən qurulması işləri ilə əlaqədar, həmçinin burada arxeoloji kəşfiyyat işləri də aparılmışdır və nəticədə bir neçə quyu, daha doğrusu 8 quyu aşkar olunmuşdur ki, bunlardan üçünü gözümüzlə görürük. Quyuların dərinliyi 8, bəzilərinki isə 12 metrdir. Bundan başqa içəri şəhər ərazisində küllü miqdarda quyular aşkar olunmuşdur. Quyular əsasən qala tipli evlərin yerində aşkar olunub. Bu su quyularının əsas vəzifəsi şəhərin su sistemi çəkilənə qədər olan vaxtı şəhəri su ilə təchiz etmək idi. Qədim Bakının içməli suya olan tələbatını 9-cu əsrə qədər içəri şəhərdə aşkar olunmuş quyular 14-cü əsrdən tam olaraq şəhəri sistemi ödəyirdi. 2009-cu ildə Filarmoniyanın cənub hissəsində, Filarmoniya parkında rekonstruktiv işlər görüldüyü zaman təsadüfən kiçik bir otaq aşkar olundu. Otaqdan sonra bir quyu açıldı. Daha sonra məlum oldu ki, cənub istiqamətində dənizə doğru mühəndis kommunikasiya qurğusu var. Həmin qurğunun mahiyyəti ondan ibarətdir ki, Bakının hərbi qubernatoru Foven bu bağı salarkən Filarmoniya tərəfdə, bax bu ərazidə yerləşən hissədə yığışıb qalmış qrunt suları, çöküntü sularını dənizə yönəltmək üçün həmin bu kanalizasiya sistemini inşa etdirmişdi. Kanalizasiya sistemi çöl tərəfdən birinci qala divarlarının yaxınlığında olan lağımın yerində atılmışdı. Həmin lağımın yerində tikildikdən sonra üstü örtülmüş və üzərində park salınmışdı. Dayandığımız bu məkan Arxeopark adlanır. 2009-2010-cu illərdə bu ərazidə rekonstruksiya işləri görülüb və bu park salınıb, abadlaşdırılıb. 1982-ci ildə bu ərazidə zərgərlik fabrikası var idi. Bakı Arxeoloji Ekspedisiyasının sabiq rəisi Fərhad İbrahimov bu ərazidə arxeoloji işləri davam elətdirir və bu arxeoloji işlərdən sonra həmin arxeoloji qazıntı sahələri konservasiya olunur. Bu ərazi nəyə görə unikaldır, nəyə görə maraqlıdır? Hüseynqulu xan su kəmərinin bir hissəsi mən göstərdiyim bu ərazidən keçir. Orta əsr şəhərlərində su xətləri strateji məqsəd daşıdığından və yeraltı yollar həmçinin strateji məqsəd daşıdığından su xətləri ilə bərabər çəkirdilər. Keramikadan hazırlanmış küng boruların
bir-birinə keçirilməsi ilə uzun bir xətt buradan keçir, üzəri sal daşlarla örtülür və həmin ərazinin, yəni aşağıda su xətti olaraq yuxarıdan yeraltı yol salınır. Arxeoloji qazıntılar nəticəsində aşkar olunmuş bu su xətti Bakının orta əsrlərdə su ilə təchiz edilməsi haqqında çox şey bizə deyir. Bu qazıntı sahəsinin ərazisində gördüyümüz kimi bir neçə quyular da var. Qayadan ovulmuş bu quyuların bəziləri su quyularıdır, bəziləri də təsərrüfat məqsədi üçün nəzərdə tutulmuşdur. Biz hal-hazırda İçeri şəhərin, qədim Bakının ən unikal, ən sirli abidəsi olan Qız Qalasının birinci mərtəbəsində durmuşuq. Diqqətlə baxsaq görərik ki, birinci mərtəbədə də qalanın quyusuna giriş vardır. Qız Qalasının quyusu qala tikilmədən öncə qayanın üzərində ovulub. Ümumi dərinliyi 21 metrdir. Quyunun eni 0,74 metrdir. 9-cu əsrə qədər İçeri şəhəri su ilə təchiz edən heç bir kəmər çəkilməmişdi İçeri şəhərə. Ona görə də İçeri şəhərdə yaşayan əhali məhz su quyularının vasitəsilə su ilə təmin olunurdu. Amma bu quyuları da qazmaq asan deyildi. Niyə görə? Çünki Bakı şəhəri böyük bir qayanın üzərində yerləşir. Su quyularını qazmaq üçün də mütləq qayanı ovmaq lazım idi. Azərbaycan ərazisində çox yerlərdə kəhri sistemi olub. Quyu qazan və yaxud lağım atan, kəhri sistemini çəkən insanlar kankan adlanırlar. Kankanlar nəsildən nəslə keçirdilər. Məsələn, atadan oğula, oğuldan nəvəyə. Çox ağır bir sənət olduğu üçün hər adam, hər insan kankanlıq etmirdi. Təbrizdə kankanlar məhəlləsi olub, Naxçıvanda kankanlar məhəlləsi olub. Bakı şəhərində də, orta əsrlərdə, yəni şəhərin içində müəyyən dövrdə kankanlar məhəlləsi olub. Abidənin unikallığı bir də ondadır ki, bu abidədə həm su təchizatı sistemi vardır, həm də ki, 3-cü mərtəbədən etibarən 7-ci mərtəbəyə qədər hər mərtəbədə sanitar qovşaq vardır. ...1893-cü ilə qədər Bakı şəhərinin su ilə təminatında quyu suyundan kütləvi istifadə dövrü kimi yadda qalıb. 1859-cu ildə Şamaxını yerlə yeksan edən zəlzələdən sonra quberniya mərkəzinin Bakıya köçürülməsi məsələsi qaldırılır. Donmayan dəniz limanı, qışda mülayim iqlimi olan Bakı mərkəz kimi əlverişli hesab olunur və Rus İmperatoru II. Aleksandr qədim Bakı qalasının quberniyanın mərkəzi şəhəri olmasına razılıq verir. Bununla əlaqədar sonrakı illərdə tikinti sahəsi və neft sənayesində sürətli inkişaf qeydə alınır. 1859-cu ilin məlumatlarına görə Bakı hələ xanlıq dövründən qalma yeganə su anbarı ilə təchiz olunurdu. 1860-cı ildə şəhərin indiki Qarayev və Hacıyev küçələrinin kəsişdiyi yerdə yeni su anbarı tikilir. 1865-ci ildə isə qubernator bağında daha bir su anbarı istifadəyə verilir. Lakin suyu getdikcə daha çox çirklənən, şorlaşan və codlaşan quyulardan qidalanan anbarlar şəhərin ehtiyacını ödəmək iqtidarında deyildi. 1879-cu ildə şəhər duması tərəfindən neft sahibkarı və xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin təklifi ilə şəhərin ən yaxşı su kəməri layihəsi müsabiqəsinin elan edilməsinə, Dumanın xüsusi su təchizatı komissiyasının təşkilinə, 1885-ci ildən bu komissiyanın tərkibinin 5 dəfə yenilənməsinə baxmayaraq heç bir nəticə əldə olunmur. Bu müddət ərzində isə Bakıya dəmir yolu çəkilmiş, müxtəlif müəssisə və təşkilatların suya tələbatı daha da artmışdı. Hacı Zeynalabdin Tağıyevin təklifi ilə 1881-ci ildə Şəhər Duması tərəfindən elan edilən yeni müsabiqəyə 1893-cü ilədək təqdim olunan 40-dan çox layihənin heç biri böyük xərç tələb etmələri üzündən qəbul olunmur. 1892-ci ildə şəhəri bürüyən vəba xəstəliyi idarələri hərəkətə gəlməyə məcbur edir. 1893-1894-cü illərdə sutqalıq gücü 3000 vedrə olan su şirinləşdirici işə salınır. Kür çayından su kəməri çəkmək üçün 8 mütəxəssisə müxtəlif variantlarda layihə sifariş verilir.
Lakin həmin layihələr texniki və iqtisadi cəhətdən düzgün əsaslandırılmadığına görə qəbul olunmur. 1895-ci ilədək mövcud su təchizatı mənbələri əsrin sonuna yaxın əhalisi 112 min nəfəri ötmüş Bakının tələbatını ödəmirdi. Ona görə də 1898-1899-cu illərdə şəhər idarəsi gündəlik istehsal gücü 5000 vedrə olan yeni su şirinləşdirici qurğu tikdirir. Lakin bu qurğularda alınan su dadsız, qoxulu olduğuna görə və içmək üçün yaramadığından şəhərin su təsərrüfatında əhəmiyyətli dəyişiklik yaranmır. Bakı Gəmi Sahibləri Sindikatı yaranmış vəziyyətdən suyu istifadə edərək, Kür və Volqa çaylarından gəmilərlə su daşıtdırıb, onu əhaliyə baha qiymətə satırdı. Su təchizatında yaranmış çətinliklə bağlı Abşerona kənardan su gətirilməsi məqsədi ilə Bakı Şəhər Dumasında tez-tez müzakirələr keçirilir. Yeni su təchizatı sisteminin yaradılmasına isə ən böyük dəstəyi neft milyonçusu Hacı Zeynalabdin Tağıyev verir. Onun təklifi ilə Dumanın içməli su mənbələrinin axtarışı üzrə xüsusi komissiyası layihə hazırlanması üçün xarici mütəxəssislərə sifariş verir. 1899-cu ilin aprelində Şəhər Duması Kür və ya Samur çayından su kəməri çəkmək, şəhər kanalizasiyasını təşkil etmək üçün 70 min manat vəsait ayırır. Bu işlərin layihəsinin hazırlanması təklifi ilə əcnəbi mütəxəssislərdən Altuxov, Reut, Duman və Lindley-ə müraciət olunur. Uzaq ərazilərdən suyun gətirilməsinin xeyli vaxt aparacağını nəzərə alan şəhər rəhbərliyi, əhalini içməli su ilə təmin etmək üçün alternativ variantlar üzərində də işlər aparmış, Bakıda gücü sutkada 30 min vedrə olan dəniz suyunu duzsuzlaşdıran qurğu tikilmişdi. Artur Koppel şirkəti tərəfindən gücü sutkada 90 min vedrə olan təkmilləşdirilmiş dəniz suyunu duzsuzlaşdıran qurğu istifadəyə verilmişdi. İlk şirinləşdirici qurğu birinci dəfə yer kürəsində Bakı şəhərində inşa olunub. 1905-ci ildə Artur Koppel firması tərəfindən. İndi Bayılda bizim orada gözəl bir ziyarətgahımız var, məscidimiz var. Ona yaxın bir yerdə elə bir qurğu inşa olunub. Amma çox baha başa gəldiyinə görə sonralar onu istismar eləmədilər və Bakıya tankerlərlə Kürdən su daşıdılar. Tankerlərlə. Təmizlənməmiş Kür suyu gətirilirdi Bakıya. Kür çayından Bakıya içməli suyun gətirilməsi də bu dövrə təsadüf edir. 1908-ci ildə təsis olunmuş Kür çayı cəmiyyətinin barjaları ilə paytaxtda sutkada 200 min vedrə su gətirilirmiş. 20-ci əsrin əvvəllərində Bakıya Volqa çayından da barjalarla su daşınırmış. Bu su digərlərinə nisbətən baha, vedrəsi 2 qəpiyə satılırmış. O dövrdə su təchizatı mənbələrinin müxtəlifliyinə və çoxluğuna baxmayaraq, bir nəfərə sutkada cəmi 16 litr su düşürdü. Frankfurt şəhərində su axtarışları şirkətinə rəhbərlik edən ingilis mütəxəssisi William Lindley 1899-cu ilin iyulunda Bakıya dəvət olunur. Aparılan tədqiqatlara əsaslanan mühəndis yerüstü su mənbələri ilə yanaşı yeraltı sulardan da istifadəni təklif edir. Şəhər dumasında buna etiraz edənlər olsa da William Lindley yeraltı suların öyrənilməsi üçün icazə ala bilir. İlk hidrogeoloji yoxlamalardan sonra Vladikavkaz dəmir yolunun Bakıdan 187 km məsafədə olan Xudat stansiyası yaxınlığında Şollar kəndində içməyə yararlı böyük su bulaqlarının çoxluğu Lindley'in diqqətini cəlb edir və suyu şollardan çəkməyi təklif edir. Lakin şəhər duması Quba qəzasında torpaq icarəsi məsələsinə baş qoşmaq istəməyərək təklifi rədd edib, ona Kür və Samur variantları üzrə layihələr hazırlamağı tapşırır. Yeni axtarışlardan sonra 1901-ci ildə Lindley ikinci dəfə şəhər dumasına şollar variantını təklif edir.
1900-1902-ci illərin vəba xəstəliyi səbəbindən Şəhər Duması Lindley'in haqlı olaraq təkid etdiyi variantı qəbul etməyə, 1903-cü ilin noyabrında onunla layihə tərtib etmək haqqında müqavilə bağlamağa məcbur olur. Sınaq quyuları qazmaq üçün Fransanın qazma şirkəti ilə daha bir müqavilə imzalanır. Lindley'in başçılığı ilə tezliklə miqyaslı xəritələr hazırlanır, kimyəvi, bakterioloji laboratoriya fəaliyyətə başlayır. Lakin işləri ləng apardığı üçün Fransız qazma şirkəti ilə, sonra isə Lindley ilə də müqavilələr pozulur və bütün işlər 1907-ci ilə qədər dayandırılır. Hacı Zeynalabdin Tağıyevin təkidi ilə William Lindley yenidən Bakıya dəvət olunur və ekspedisiya axtarışları davam etdirilir. Lindley Abşerona şollardan, Kür çayından və Samur çayından suyun gətirilməsi barədə müqayisəli təhlil edilmiş layihələr təqdim edir. Yeraltı sular variantına üstünlük verən mütəxəssis texniki, sanitar və maliyyə baxımından şolların üzərində dayanır. Həmin dövrdə şollarla yanaşı zuğulba mənbəyindən də su kəməri çəkmək üçün işə başlanılmışdı. Bu variant hələ 1881-ci ildə irəli sürülmüş, 1880-90-cı illərdə bir neçə dəfə işə başlamağa cəhd göstərilsə də, bir nəticə hasil olmamışdı. 1903-1904-cü illərdə çəkilib işə salınan zuğulba su kəməri sutkada şəhərə və mədən rayonlarına 4500 vedrə su verirdi. Lakin bu suyun həddən ziyadə codluğu onun istehsalını məhdudlaşdırırdı. 1908-ci ildə Artur Koppel su şirinləşdiricisinin sutqalıq gücü 90.000 vedrəyə çatdırıldıqdan sonra zuğulba su kəməri yalnız mədən rayonlarına xidmət göstərirdi. 1908-ci ildə şəhər idarəsi ilə Suraxanı Kür Gəmiçilik Şirkəti arasında bağlanan müqaviləyə əsasən, şirkət sutqada 50.000 vedrə kür suyu ilə şəhərin cənubundakı süzgəci təmin etməli idi. Qeyd etmək lazımdır ki, kür suyu hələ 1897-1902-ci illərdən şəhərə təkcə gəmilər yox, həm də dəmir yolu ilə gətirilirdi. Müəyyən fasilədən sonra bu iş 1912-ci ildən davam etdirilməyə başladı. Lakin nə gəmilər, nə dəmir yolu, nə də süzgəc və su şirinləşdiricilər şəhərdə suya tələbatı ödəmirdi. Bütün bu səbəblər şəhər idarəsini şollar layihəsi üzrə müqaviləni bərpa etməyə vadar etdi. 1910-cu ilin 30 martında bağlanmış müqaviləyə əsasən, su kəmərinin layihələndirilməsinə və inşasına ümumi rəhbərlik və şəhərə su verildikdən sonra bir il ərzində nəzarət, mühəndis William Lindley-ə həvalə olunur. Bu mürəkkəb və unikal layihənin həyata keçirilməsi üçün Lindley işə bacarıqlı mütəxəssisləri cəlb edir. Belə peşəkar mütəxəssislərdən biri Polşalı Stefan Skrzyvan idi. 1911-ci ildə Lindley özünə müavin kimi su tikintisinə rəhbərlik etmək üçün Polşalı mühəndis Stefan Skrzyvanı Bakıya dəvət edir. 1910-cu ildə hidrogeoloji işlər başa çatdırılır. 1911-ci ilin fevralında su kəməri çəkmək üçün şəhər idarəsi İngiltərənin Griffith şirkəti ilə müqavilə bağlayır. Müqaviləyə görə kəmərin çəkilişi 1914-cü ildə başa çatmalı idi. Lakin işlərin ləng aparılması 1913-cü ildə şəhər idarəsini bu şirkətlə müqaviləni pozmağa vadar edir. Birinci Dünya Müharibəsinin başlaması qarşıya böyük çətinliklər çıxarır. Bununla bərabər 1914-16-cı illərdə 131 kilometr boru kəməri çəkilir. Şollarda daha 8 məhsuldar quyu qazılır. Sumqayıt yaxınlığında, indiki Hacı Zeynalabdin Tağıyev qəsəbəsində su nasos stansiyası tikilir. İsveçdən gətirilmiş nasoslar qurulur. Şəhərdə dəniz səviyyəsindən 110 və 69 metr hündürlükdə ümumi tutumu 8,3 milyon vedrə olan iki su anbarı tikilir. Tikinti 1916-cı ilin sonuna dək başa çatdı. İlk içməli su Bakıya 1917-ci il yanvarın 21-də gəldi. Yanvarın 20-sində günorta saat 3-də Sumqayıt nasos stansiyasının çəkib vurduğu suyu Xırdalan yaxınlığında qarşılayırdılar. Yanvarın 22-sində ilk şollar suyunun ambara doldurulması həyata keçirildi.
Və nəhayət 1917-ci ilin fevral ayında sutqalıq gücü 3 milyon vedrə olan Şollar Bakı su kəməri fəaliyyətə başlayır. Qaspi qəzeti 1918-ci il martın 2-sində yazırdı. Lindleysiz möhtəşəm Bakı Şollar su kəməri qurğusu düşünülə bilməzdi. Həyata keçirilmə şansı isə daha az olardı. 1917-ci ilin fevral ayında su kəməri istismara veriləndən sonra Lindley tikinti barədə belə demişdir. Mənim Qərbi Avropanın 35 şəhərində su kəmərləri və kanalizasiya qurğularının inşasında əməyim olub. Lakin belə möhtəşəm və texniki cəhətdən mürəkkəb bir iş, Şollar su kəməri kimi tikinti mənim üzərimə düşməmişdi. 1930-cu illərdə kəmərin quyu zonasında aparılmış texniki işlərdən sonra mənbənin məhsuldarlığı bir neçə dəfə artırılaraq saniyədə 1,27 kubmetrə çatdırılır. 100 il bundan əvvəldən indiyə kimi dayanmadan axan bu kəmər öz dövrü üçün Avropanın ən uzun su kəməri idi. Bu şəkillər 1914-cü ildə çəkilib. Su anbarları tikilir. Bu isə 1916-cı ildi. Bakıda Şollar suyunun töküləcəyi anbar demək olar ki, hazırdı. Şahdağın suyu Bakıya yol gəlir. Yenə də həmin yerdi. Plus 82 qərb su anbarı. Amma təxminən 100 il sonra, 2014-cü ilin əvvəlləridir. Və 2014-cü ilin sonu, 25 dekabr. 2014-cü il dekabrın 25-də Prezident İlham Əliyev Bakıda Azərsu Açıq Səhmdar Cəmiyyətinin plus 82 qərb su anbarının ərazisində yeni salınan Yasamal Parkının açılışında iştirak edir. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynov parkın tikintisi ilə bağlı dövlət başçısına məlumat verir. Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq əhalinin istirahətinin təmin edilməsi və abadlıq, yaşıllıq işlərinin aparılması məqsədi ilə Azərsu Açıq Səhmdar Cəmiyyətinin plus 82 qərb su anbarının ərazisində yeni istirahət parkı salınır. Park salınarkən su anbarlarının təhlükəsizliyi üçün əvvəlcədən bütün texniki tədbirlər görülür. Xüsusi dizayn əsasında layihələndirilən parkın inşasına 2014-cü ilin əvvəllərində başlanılır və bir ildən də az müddətdə başa çatdırılır. Parkda abadlıq quruculuq işləri yüksək zövqlə həyata keçirilir, geniş yaşıllıq işləri görülür. Burada çoxillik ağaclar, gül və bəzək yolları əkilir. Parkın salınması zamanı milli memarlıq üslubu ilə müasirlik uzlaşdırılır, istirahət məkanı orijinal elementlərlə zənginləşdirilir. Həmçinin parkın ərazisində müxtəlif fəvvarələr, süni şəlalələr və xüsusi dizaynla işlənmiş bulaqlar quraşdırılır. Prezident İlham Əliyev plus 82 qərb su anbarları kompleksinin 3-cü, 4-cü və 5-ci anbarları ilə də tanış olur. Lindleyin Bakıya su çəkilişi ilə bağlı fəaliyyətinə görə biz qürur hissi keçiririk. Bizi təsirləndirən cəhətlərdən biri odur ki, burada hər yerdə Lindleyi ehtiramla xatırlayırlar. Maraqlıdır ki, Lindley 100 il əvvəl burada su tapıb və bu su indiyə qədər azalmadan axır. İnsanlar bu sudan faydalanırlar. Yəqin ki, bu o zamanlar üçün böyük risk idi. Mən indi bu sudan içdim. Şollar suyu çox təmiz, şəffaf, dadlı sudur. Bizi belə yüksək səviyyədə və səmimiyyətlə qəbul etdiyinə görə xalqınıza və Azərsuya dərin təşəkkürümüzü bildiririk. Məndə elə təəssürat var ki, sanki ölkəmdən kənara, yad yerə getməmişəm. Öz evimdəyəm sanki. Bir də qeyd etmək istəyirəm ki,
Azərbaycan xalqı çox qonaqpərvər, müasir, dostcanlıdır. Salam. Mən Varşavadanım, tarixçiyim. Varşava şəhərinin, həmçinin Lindleylər ailəsinin tarixi ilə məşğulam. Vaxtilə Varşavanın su təchizatı sistemini də Lindley qurub və bu sistem indiyə qədər işləyir. Sevindirici haldır ki, onun çəkdiyi su xətti Azərbaycanda da bugünə kimi fəaliyyət göstərir. Bakı dövrü Lindleyin bioqrafiyasının əhəmiyyətli səhifələridir. Bakıya gəlmək mənim çoxdankı arzum idi. Bugünü çox böyük ümidlə gözləyirdim. Ona görə ki, Bakıdakı fəaliyyəti Lindleyin həyatının sonuna təsadüf edir. Təəssüf ki, o öz işinin finalını görə bilməyib. Ancaq burada uzun illər işləyib. Lindley 1917-ci ildə dünyasını dəyişib. Şollar onun axırıncı işi idi. Ümid edirəm ki, 2017-ci ildə şolların 100 illiyi qeyd olunarkən biz Bakıya yenə gələcəyik. Şahtax öz qarı və buzlaqları ilə əbədi olduğu kimi, Şollar çeşməsinin suyu da əbədidir. Hacı Zeynalabdin Tağıyev. SSR-nin 5 illik planları və xalq təsərrüfatının inkişafı Abşeronda içməli suya tələbatı artırır və Yarımadaya yeni su kəmərinin çəkilməsini zərur edir. Bu məsələ 1930-cu illərdə geniş müzakirə olunur və Azərbaycan SSR-in rəhbərliyi təklif olunmuş bir neçə variant arasında Bakıdan 170 km şimalda yerləşən Xaçmaz rayonundan yeni kəmərin çəkilməsini təsdiqləyir. Beləliklə, 1934-cü ildə ikinci Bakı su kəmərinin tikintisinə başlanır. Stalin 5 illik tikintilərindən olan ikinci Bakı su kəmərinin inşaat işləri sürətlə davam etdirilir. Bu işin birinci hissəsi yaxın gələcəkdə başa çatdırılacaqdır. Mənbəni Qafqaz dağlarının ətəklərindən alan bol xaçmaz suları Bakı zəhmətkeşlərinin və fabrika zavodlarımızın suya olan tələbatını ödəyəcəkdir. ...1937-ci ildə Samur çayından iki növbədə xüsusi kanal çəkmək qərarı alınır. Samur dəvəçi su kanalının tikintisinə 1939-cu ilin oktyabrında başlanılır, 6 ay ərzində başa çatdırılır və 1940-cı ilin əvvəllərində kanal istifadəyə verilir. Samur dəvəçi kanalının ikinci növbəsinin çəkilişinə başlanılmışdır. Böyük Qafqaz silsilə dağlarından baş götürən Samur çayının suları bu kanallarla neft paytaxtına qədər axıb gələcək, əsrlər boyu istifadəsiz qalmış Şoran torpaqlara can verəcək və Abşeronda kənd təsərrüfatının yüksəlişini təmin edəcəkdir. Böyük Vətən müharibəsi ilə əlaqədar kəmərin inşasında fasilələr yaranır. İkinci Bakı su kəmərinin ilk növbəsi plana görə 1946-cı ildə işə salınmalı olsa da, vəsait və işçi qüvvəsinin çatışmaması, əlverişsiz iqlim şəraiti üzündən onun istismarına ancaq 1948-ci ilin iyulundan başlanır. 1954-cü ildə ikinci Bakı su kəmərinin gücünü sutqada 10,1 milyon vedrəyə çatdırmaq mümkün olur. Nəhayət 1958-ci ildə kəmər istismara verilir.
Sovet hökumətinin Abşeronun şimalında iri sənaye mərkəzi yaratmaq barədə qərarı və 1950-ci illərdə Sumqayıtda kimya zavodlarının inşası yeni su təchizatı mənbələrinin tikintisini tələb edirdi. Mütəxəssislər bir neçə variantın mümkünlüyünü bildirsələr də, yenə də William Lindley'in vaxtı ilə təklif etdiyi və iqtisadi cəhətdən əsaslandırılmış layihə bəyənilir. Bu variant Samur çayından götürülən suyun Ceyranbatan ambarına verilməsini, ambarın sahilində su təmizləyici qurğuların tikintisini nəzərdə tuturdu. Tikiləcək Samur Abşeron kanalının suyundan suvarma məqsədləri üçün də istifadə edilməsi planlaşdırılırdı. 1951-1957-ci illərdə Abşeronun şimal-qərbindəki Dəvəyatağı və Ceyranbatan göllərinin yerində ümumi tutumu 186 milyon kubmetr olan yeni ambar yaradılır. Eyni zamanda hələ müharibədən əvvəl tikintisinə başlanmış Samur Dəvəçi kanalı Abşerona qədər uzadılır. 1957-ci ildə ambarın su ilə doldurulmasına başlanır. Bundan sonra 1961, 1968 və 1978-ci illərdə mərhələlərlə Ceyranbatan su ambarının yaxınlığında su təmizləyici qurğular kompleksi tikilib istifadəyə verilir. Bakının özünə elə Ceyranbatandan da su götürür, elə deyilmi? O da yerüstü sudur da, Samur çayının suyudur. Samur Abşeron kanalı ilə gəlir Ceyranbatan qəsəbəsinə qədər, oradan nasoslarla gölə vurulur və sonra o su təmizlənir və gəlir Bakıya. Düzdür, təmizlənir və standartın tələbinə cavab verən suyu biz alırıq. Dünyada elə bir su yoxdur ki, onu içməli su səviyyəsinə gətirmək mümkün olmaz. Bakı şəhəri yaxınlığında Ceyranbatan su anbarının üzərində məhsuldarlığı saniyədə 6 kuba bərabər olan çox mühüm nəhəng bir su təmizləyici qurğu da tikilir. Ultra süzgəcli qurğu deyirlər buna. Və bu da nəinki Avropada, bütün dünyada bu tipli ən böyük su təmizləyici qurğudur ki, və o da istifadəyə verildikdən sonra ümumiyyətlə Bakı şəhəri və Abşeron yarımadasında yerləşən heç bir yaşayış məntəqəsinin su problemi olmayacağı və tam fasiləsiz su təminatı həyata keçiriləcəkdir. Bu su hövzəsinin müsbət cəhətlərindən biri odur ki, burada su bir müddət saxlanılır və nəticədə təbii durulma prosesi keçən suyun keyfiyyəti yüksəlir. Cəmi 2-5 illikdən sonra Xaçmaz və Ceyranbatandan Bakıya gətirilən suyun əhalinin və sənayenin tələbatını ödəmədiyi məlum olur. Sənayenin inkişafı və Bakı əhalisinin artımı Abşerona yeni su kəmərinin çəkilişini zərur edir. Məsələn, mənim yadıma gəlir ki, biz tələbə olanda bu keçən əsrin 60-cı illərinə təsadüf edir. İnanın, dururduq yataqxanada, əl üzümüzü yumağa biz su tapmırdıq şəhərdə. Bunu yaşlı nəsil gözəl bilir. Gözəl yadımdadır. Mən 68-ci ildə Bakı Su Kəməri İdarəsində işləməyə gəlmişdim. O dövrdə bu su barəsində demək olar ki, heç bir məlumatım yox idi. İlk illər idi və ilk dəfə mən su sayğacları şöbəsində işə başladım və çətinlikləri orada anlamağa başladım. Yəni biz hər bir evə, hər bir mənzilə sayğacları qoyanda insanlar da ünsiyyətdə olurduq. Və çətinlikləri ayağını olaraq gözlərimlə gördüm ki, nə cür insanlar sudan əziyyət çəkirlər. Bəzi evlərdə su daimi gəlirdi, bəzilərdə həftələrlə su olmurdu, digərlərində isə qrafiklə gündüz axşam alırdı. Ay başımıza dönüm, bu nə işlər? Seyyarə, eşi gələ də bu yezitdi gəlib boynuna. Ay Seyyarə, Seyyarə. Ay, kimdir orada, kimdir məni çağırır? Salam Meleçim, avalan bir insafın olsun de. Hə, nə olur? O qrantı 5-cə dəqəliqə bağlı, biz de bir kim su getirək de. Hə, yenə qrant deyib yapışsın yaxamdan. Ne için bağlayayım? Bizə de cirəklə gəlir. Balam su lazımındır, götür vedir, o gəl apardır. Az qapı nöş gəlim ağız. Güya bilmirsən ki, qrantı bağlamayınca bizə su gəlməyir. Hə, bu laf daha ağ oldu ya. Mənə bax, hep bağlamıram. Qrant mənim bir özüm bilir. Ay, sözüm yox. Aa, ay, bala, sənə nə var? Sən xalqın üçün öz qaçırsın. Ağız xalqın üçün olur, ağız. Ay, oğlan, Allah saxlasın.
səni. Belə su içən ömrün olsun. Gedin patallarımı pak edeyim. Fikir eləmə. Kürün suyu gəlir Bakıya. Şad xəbər olasan. 50-ci illərin ortalarından başlayan və çox ləng gedən uzun axtarışlar, müzakirə və mübahisələrdən sonra 3-cü su kəmərinin çəkilməsi qərarı alınır. 1967-ci ilin may ayında SSR-i Nazirlər Soveti gücü saniyədə 3,5 kub metr olan Kür-Abşeron su kəmərinin çəkilməsinə dair göstəriş verir. Moskvalı mühəndis Kurdikovun başçılığı altında tərtib edilən layihə 1968-ci ilin əvvəllərində hazır olur. Mütəxəssislərin tədqiqatlarından sonra Kür çayının sahilində təmizləyici qurğularının inşası və buradan Bakıya kəmərlərin çəkilməsi layihəsi təsdiqlənir. Bakı şəhərində çox gərgin vəziyyət yaranmışdır. Ceyranbatan sistemində və 1-ci Bakı, 2-ci Bakı su sistemində, su təchizatında tez-tez qəzalı hadisələrin baş verməsi nəticəsində şəhərin su təchizatına çox kəskin təsiri olurdu. 1969-cu ilin ortalarında Heydər Əliyev cənabları Azərbaycan Respublikası Komünist Partiyasının birinci katibi vəzifəsinə gələndən sonra bu işlərdə böyük bir dönüş yarandı. Hacıqəbul rayonunun Kiçik Talış kəndi yaxınlığında su təmizləyici qurğuların inşasına, eləcə də kəmərin çəkilməsinə başlanır. 1969-cu ilin sentyabr ayında elan edildi ki, ümumxalq iməkçilik təşkil edilsin ki, bu obyektin istismara verilməsini tezləşdirmək və Bakı şəhərinə tezliklə suyun çatdırılması məqsəd qoyulmuşdur. Burada 24 saatlik iş təşkil olunmuşdur. Bu işlərin nəticəsi də qısa bir müddətdə, bir il ərzində bu qurğunun istismara verilməsi təşkil olundu. Cəmi bir il sonra 1970-ci ilin sentyabrında 1-ci Kür su kəmərləri sisteminin 1-ci növbəsi istifadəyə verilir. İkinci növbəsi işə salınacaq. Kür su kəmərinin bütün gücündən istifadə olunacaq. 1971-ci ilin sentyabrında isə Kür su kəmərləri sisteminin ikinci növbəsi istifadəyə verilir. Şəhər daim inkişaf edirdi, böyüyürdü. Yeni sənaye müəssisələri, yeni evlər, binalar. O dövrdə Əhmədli qəsəbəsi salındı. Əhmədlidən sonra yeni günəşli, köynə günəşli massivləri. 1-ci Kür su kəmərinin istifadəyə verilməsinə baxmayaraq, suyun qıtlığı yenə də təxirə salınmaz tədbirlərin görülməsini tələb edirdi. Bu məqsədlə 2-ci Kür su kəmərinin tikintisi haqqında qərar qəbul olunur. Yenə də Ulu Öndər Heydər Əliyevin səyi nəticəsində SSR hökumətindən vəsaitin ayrılmasına nail olunur və 1-ci Kür su kəmərinə paralel olaraq 2-ci Kür su kəməri sistemi 1980-1988-ci illərdə tikilərək 3 növbədə 1984-86-88-ci illərdə istismara verilir və beləliklə Bakı şəhərində yeni salınan günəşli və əhmədli yaşayış massivləri su ilə təmin olunur. Kürün gəlməsi nə deməkdir? İnsanlar elə bilirlər ki, kürün suyu pisdir, çirklidir, kanalizasiya sistemi oraya axılır. Halbuki bizim inşa etdiyimiz bu qurğu müasir bir qurğuydu. Və burada suyun təmizlənməsi müasir səviyyədə aparılır. Bugün Kür su kəmərlərindən verilən, Bakıya verilən su Beynəlxalq Səhiyyə Təşkilatının standartlarına tam qaydada cavab verir. Və əhaliyə verilən su öz keyfiyyətlərinə görə nə Ceyranbatandan, nə 1-ci, nə 2-ci Bakı su kəməri və Oğuz Qəbələdən də geri qalmış.
1991-ci ildə Azərbaycanın dövlət müstəqilliyini bərpa etməsi ilə neft sənayesinin inkişafı və neft ixracından əldə olunan gəlirin digər sahələrə yönəldilməsi ölkə iqtisadiyyatında sürətli inkişafa yol açır. Bununla yanaşı, Bakıda çox mərtəbəli binaların inşası, şəhər ətrafında yeni yaşayış massivlərinin salınması ilə əhalinin sayında ciddi artım olur. Üstəlik, 1988-89-cu illərdə Ermənistanda yaşayan azərbaycanlıların dədəbaba torpaqlarından məcburən köçürülməsi, Dağlıq Qarabağ və ətraf 7 rayonun Ermənistan tərəfindən işğalı nəticəsində 500 min nəfərdən artıq qaçqın və məcburi köçkün paytaxta pənah gətirir. İqtisadi inkişaf və yarımadada əhalinin çoxalması Abşerona verilən suyun həcminin artırılmasını yenidən gündəmə gətirir. Belə bir şəraitdə ölkə rəhbərliyi səviyyəsində Bakıya yeni mənbədən suyun gətirilməsinin müzakirəsinə başlanır. Bu məsələ ilk dəfə ümumilli lider Heydər Əliyevin sədrliyi ilə 2002-ci ilin dekabrında keçirilən müşavirədə qaldırılır. Ulu Öndər Bakı şəhərinə yüksək keyfiyyətli bulaq suyunun gətirilməsinin vaxtının çatdığını bildirir və bu məqsədlə Oğuz-Qəbələ zonasının yeraltı sularının öyrənilməsi barədə tapşırıqlar verir. Abdül Akademik Hasan Aliyev təklif vermişdi. Qəbələ, Oğuz və oradakı dağlardan gələn bulaqlarda çox su var. Özü də çox təmiz sudur. Dağ suyudur, bulaq suyudur. Onu oradan O təklif etmişdi ki, çəkək gətirək Bakıya. Və xatırımdadır onun təkliflərində. Onun bir səsi orada Samatyokam gələcək. Çünki o dağlardan aşağıya gəlir. Oradan elə başda girən o Şəkidən bu öz qoduna gələcəkdir. O vaxt o sulara baxmışdılar da, çox dadlı sulardı. Mən hesab edirəm, biz bunun üzərində işləməliyik. Çünki Bakıya biz gərək daha da çox su gətirək, öz də təmiz bulaq su gətirək. Qısa müddət ərzində mütəxəssislər bu zonanın su ehtiyatlarını, onların tərkibini, gələcəkdə çəkiləcək kəmərin keçəcəyi əraziləri öyrənməyə başlayır. 2004-2005-ci illərdən kəşfiyyat işlərində başlanıldı. Orada müxtəlif dərinlikli quyular qazılır, orada müəyyən təcrübi çəkmək işləri aparılır, ehtiyatlar müəyyənləşdirilir, suların keyfiyyəti üzərində bir çox, çox sahəli həm kimyəvi, həm bakterioloji, həm radioaktiv elementlərə görə tədqiqatlar aparılır. Texniki iqtisadi əsaslandırma və layihə hazır olandan sonra 2005-ci ilin sentyabrında Prezident İlham Əliyevin sədrliyi ilə keçirilən və Böyük Bakının su təchizatının yaxşılaşdırılmasına həsr olunan müşavirədə layihənin müxtəlif parametrləri müzakirə edilir və qərara alınır ki, tezliklə işlərə başlansın. 2007-ci ilin martında kəmərin təməl qoyma mərasimi keçirilir. Burada dərinliyi 150-170 metrə ibarət olan təxminən 80-ə yaxın quyu qazılmışdır. Hər quyu müxtəlif ərazilərdə qazılmış quyulardır. Saniyədə 50 litrdən 100 litrə qədər debitə malik quyular burada qazılıb. Və bu quyular müəyyən şəbəkə ilə yığılaraq su birləşdirici, su yığıcı xəttə yığılır və oradan Sincan kəndində olan kameraya ötülür ki, və oradan da diametri 2000 millimetr olan borularla Bakı şəhərinə nəql edilir. Bu dünyada unikal qurğulardan biridir. Yəni bir mənbədə, konkret bir ərazidə, dediyim kimi Daşaqıl çay, Turyan çay arası bir ərazidə, bir saniyədə 5 kub debitə malik, sərfə malik suyun götürülməsi yeraltı mənbədən və onun 260 km məsafəyə nəql edilməsi dünyada nadir qurğulardan, unikal qurğulardandır. Dövlət Neft Fondunun vəsaiti hesabına maliyyələşdirilən Oğuz-Qəbələ-Bakı su kəmərinin tikintisi 2010-cu ilin sonunda başa çatır. Hal-hazırda bütün dünyada içməli suyun keyfiyyət standartları vardır. Avropa İttifaqının standartlarıdır, Ümumiyyə Səhiyyə Təşkilatının standartlarıdır. Keçmiş Sovetlərdən qalan GOST-lardır, indi Rusiyada bunlar SAMPİN deyirlər və Amerika Birləşmiş Ştatlarının standartları vardır. Oğuz-Qəbələ suyu bütün bu standartlara tam cavab verir. Yəni müxtəlif laboratoriyalarda, həm Azərbaycanda olan laboratoriyalarda, ölkə xaricində olan laboratoriyalarda suyun kimyəvi tərkibi sınaqdan keçirilmişdir, nümunələr göndərilmişdir və heç bir əks göstərici yoxdur. Bütün göstəricilər həmin o standartlarda olan normalar hüdudundadır.
müqayisəsini eləmişəm bu normaların hamısını. Ən ciddi bizim ölkəmizdə fəaliyyətdə olan normadır. İçməli suya. Məsələn, Avropada içməli suyun temperaturunu 15 dərəcəyə qədər qaldırıblar. 15 dərəcəyə qədər. Amma bizdə 7-11 dərəcə arasındadır. 7-11 də o deməkdir ki, bu bulaq suyunun temperaturudur. Fikir verin, bulaq suyu yayda sərin olur, qışda isti, elə deyilmi? Havanın temperaturu ilə müqayisədə. Bu içməli suyun temperaturu. Digər göstəricilərinə görə, codluğuna görə, dəmirin miqdarına görə, sulfatlardır, xloritlərdir, fosfatlar, azotdur, amoniakdır. Yəni, bunların hamısının normaları var içməli suda. Aldığımız suların hamısı standartların tələblərinə cavab verən sulardır. 2010-cu il dekabrın 28-də kəmərin rəsmi açılış mərasimi keçirilir və su Bakı sakinlərinə çatdırılır. Oğuz, Qəbələ-Bakı su kəməri böyük maliyyə vəsaiti tələb edən layihədir. Böyük texniki peşəkarlıq tələb edən layihədir. Biz bu ölçüdə, bu həcmdə su kəmərlərini tikməmişik. Ancaq bugün biz bunu həyata keçirə bilmişik və uğurla həyata keçirə bilmişik. Suyun bir fəlsəfi anlamı da var da, hər birimiz üçün olduğu kimi. Mənim üçün də su həyatın özüdür. İnsan anadan olduqda da su ilə bu dünyaya yoyulub gəlir və insan dünyasını dəyişdikdə də su ilə yoyularaq göndərilir. Sudan başlayır çərşənbələr. Torpağda qutarır. Yəni, susuz təsəvvür eləmək mümkün deyil. Mənim üçün su ilahi bir şeydir. Mən belə bir qəti qərara gəlmişəm ki, su canlılarla ulu tanrı arasında bir rabitə vasitəsidir. Əgər biz deyiriksə, ulu tanrı hər şeyi görür, eşidir, bilir. Bunun üçün bir əlaqə olmalıdır. Və əgər atmosferdə də su varsa, Yer səthində də su varsa, insan da sudan ibarətdirsə, deməli, bu suyun da yaddaşı varsa və onu ötürmə qabiliyyətinə malikdirsə, deməli, bu bir informasiya ötürücüsü vasitəsidir də. Ona görə suya hörmət etmək lazımdır. Suyun çirklənməsinin qarşısını almaq və ondan qənaətlə istifadə etmək lazımdır. Eyni çaya iki dəfə girmək olmaz deyərək, suyun hikmətlərindən xəbərdar olan qədim müdrik Heraklit düşünürdü ki, hər şey dəyişir, hər şey axır. Bu rəsimləri uşaqlar çəkiblər. Onlar suyu belə görürlər. İllər keçəcək, nəsillər böyüyəcək. Onlar fizik kimi, kimyaçı kimi, alim mütəxəssis kimi suyun bizə məlum olmayan sirlərini açacaqlar. Odlar torpağı Azərbaycanın suyu isə həmişə belə təmiz və müqəddəs olacaq. Uşaqların gördüyü kimi.